Nə mən burada göstərəndə heç bir köməklik göstərilmir, köməklik olunmur. Nə məşğulluq şirkəti köməklik eləmir, göstərən məşğulluğu. Nə icra hakimiyyətinin orqanları kömək eləmirlər. Dünən də getmişdim təzədən, intiqam müəllim orada böyrümdən keçib. Deyir, get sənə o evi, böyründən mənə söz atıb keçir ki, icranın qabağında. Get sənə kömək, öyü olar dikəcək deyir, onlar sizə nə lazım kimi. Yəni, bir müddət əvvəl kanalımıza evsizlik problemi ilə bağlı müraciət edən Göyçay sakini yenidən eyni problemlə bağlı müraciət edərək ölkə başçısından kömək istəyib. Belə ki, əvvəlki müraciətindən sonra icra hakimiyyətindən onun problemi ilə bağlı maraqlansalar da, sonradan Göyçay rayon icra hakimiyyəti başçısı Mehdi Səlimzadə və memarlıq tikinti şöbəsinin müdürü Süleymanov İntiqam vətəndaşın bu müraciətinə görə elə tikinti şöbəsinin müdürünün adına uyğun olaraq ondan intiqam almaq qərarına gəliblər. Ətraflı vətəndaşın özü danışır. Salam, mən Göyçay rayon Çərəki kəndi sakini Əhmədov Əli. Şakiroğlu. Mən buradan cənab prezidentimizdən İlham Əliyev cənablarından və Mehriban xanım Əliyevadan kömək istəyirəm bir daha. Mən bir həftə olar videoda müraciət etmişdim, kömək istəmişdim və o günün səhərsi günü Göyçayın icra hakimiyyətindən gəlmişdilər ki, oradan Süleymanov intiqam var. Gəlmişdi ki, yəni siz nə haqq çıxmışsınız o verilişə, sizə kömək. Amma mən də qəşərdə gedirdim, heç mənə buraxmırlardı. İndi yani ondan sonra geldiler, ben bu həyətimi qazdırdılar. Getdilər, qazdırdılar, dedilər sizə ev tikilməyində kömək eləyəcək. Və heç bir köməklik görünmədi. Sonradan həmən bu intiqam Süleymanov dedi ki, get sən o video çəkən jurnalistlərin sənə ev tikdirsin, jurnalistlər. Bir də kömək istədiyin adamlar. Yani burada mənim həyətimi qazdırdılar. Xarab elədilər, pis günə saldılar. Mən deyim, bu panikdə yaşayıram. Mən buradan bir daha özümü tuturam cənab prezidentimizdən. Kömək istəyirəm ki, yəni mən iş yoxdur. İşləmirəm də, bax, uşaqları dolandıra bilmirəm. Uşaqlara nə mənə burada göstərəndə heç bir köməklik göstərilmir, köməklik olunmur. Nə məşğulluq şirkəti köməklik eləmir, göstərən məşğulluğu. Nə icra hakimiyyətinin orqanları kömək eləmirlər. Dünən də getmişdim təzədən, intiqam müəllim orada böyrümdən keçib. Deyir, get sənə o evi, böyründən mənə söz atıb keçir ki, icranın qabağında. Get sənə kömək, öyü olar dikəcək deyir, onlar sizə nə lazım kimi. Yəni, buradan üzümü tuturam, müraciət edirəm adiyyat orqanlara, cənab prezidentimizə, Mehriban xanım Əliyevə, bir daha müraciət edirəm ki, bunlar burada Ucey vətən, bizi bir daha vətəndaş yerində görmürlər. Nə də Ucey daha bizi bu icra hakimiyyətinə şeyləmirlər. Gedirəm, dünən getdim intiqam müəllimlə. Üzr istəyirəm, yoldaşımla anam uşaqlar getdilər ki, müraciət edək. İntiqam müəllim heç şey eləmədi, daha qəbul eləmədi, başqa bir adamla şeylədi, qəbul elədi bizi. Yəni, bunlar deyə bizim imkanımız yoxdur, büdcəmizdə pul yoxdur. Yəni, acığa düşüb kömək eləmədilər də bizə. Yəni, mən bir daha buradan Azərbaycan xalqından, cənab prezidentimizdən artıq dərəcədə xahiş edirəm. Ki, bizə kömək eləsinlər. Mən bu uşaqları dolandıra bilmirəm. Mənim vəziyyətim çox pis. Bu uşaqlar çörək tapıb yiyə bilmirlər. Yoxdur da imkanım. Bir gün işə gedirəm, 10 manat alam, 10 gün iş olmur. Mən də 190 manat deyə pul almışam. Buna görə də mənə iş də vermir. Yəni, mənim vəziyyətim pisdir. Burada çox pis vəziyyətdir. Bunda da heç bir köməklik göçərlərində olunmur. Bax, onu eləmirdisə, əgər yox idisə imkanı, mən həyətimi niyə görə qazdırdı bu göyçələrindən, gəldi icra hakimiyyətindən qazdırdılar, ölçdülər, pişdilər, gəldilər həyətimi, qazdırdılar. Bəs eləmirdisə niyə görə? Mən indi o qazılan yerdə uşaqlarım yıxılırlar, deyib, dünən biri yıxılıb, deyib, başı partlayıb, bu alnına bax. Bəs belə olmazaq bunun, acığa düşdüyü, yəni eləmədi, indi mən də hiyabı elədi, yəni mənə hörməsizlik olunur bu, bizim ailəyə, bu göyçələrində. Bilmirəm, indi başçımızın bunların hərəkətindən xəbəri var, yoxdur, yəni deyə bilmərəm. Nə də bıraxmırlar başçımızın qəbulunu, gedirəm, deyirlər, başçının qəbulunu olmaz. Keçən ikinci gündə qəbul idi, gənə bıraxmırlar. Bir daha müraciət edirəm, sənə prezidentimizə Allah canınızı sağlar, çox sağ olun.